Salam əziz dostlar, hər kəsi Böyük Pullar kanalında yenidən xoş gördük. Bugün mən sizə çox gözəl bir proyekt barəsində danışacağım. Həmin proyekti yalnızca qeydiyyatdan keçirsiniz, qalan şeyi proqram yerinə yetirir. Yəni siz tutaq ki, kompüterdə iqra oynayırsınız ya nə bilim, nəsə başqa işlər görürsünüz, həmin müddətdə, həmin proqram aktiv olduğu müddətdə sizə pul qazandır. Demirəm, böyük məbləğ olacaq, yəni kiçik məbləğ də olsa ən azından qazandırır. Belə əziz dostlar, çox uzatmayaq, keçək saytımıza. Saytın adı webisida.com-dur. Bilmiyorum, de web sayt oxunur, yoxsa webisida oxunur, hər nə oxunur. Əsas bizi pul qazandırmağa maraqlandırır. Belə, qeydiyyat linkini aşağıda göstərmişəm. Həmin qeydiyyat linkindən daxil olursunuz. Daxil olanda belə bir səhifə açılacaq. Aha, burada öz registrovatısı ortadadır, yəni mərkəzdədir. O dəqiqə gözə çarpır. Buranı tıklayacaqsınız. Aha, bura e-mail kodu, e-mailinizi yazacaqsınız, fərq yoxdur, e-mail, gmail, hansından istifadə edirsiniz. Daha sonra robot olmamanızı təsdiqləyəcəksiniz və daha sonra aşağıdakını bu uzun kompkanı tıklayacaqsınız. Tıklayandan sonra sizin göstərdiyiniz e-mail ünvanınıza məktub gələcək, belə bir məktub gələcək. Aha, burada bizə bir kod verəcək. Bu kodu siz qeydiyyatdan daha sonra sizə növbəti bir səhifə açılacaq. O, necə deyirlər, buranı tıkladıqdan sonra. Buranı tıkladıqdan sonra sizə bir növbəti bir səhifə açılacaq. Həmin səhifədə e-mailinizi yenidən yazacaqsınız, həmin parolunuzu və sizə gmailinizə göndərilən məktubdakı kodu, bu kodu sizə istəyəcək. Yəni ki, e-mailinizi təsdiqləmək üçün belə deyim də. Həmin kod da istəyəcək, həmin kodu da oraya yazacaqsınız və qeydiyyatdan keçəcəksiniz. Qeydiyyatdan keçəndən sonra daxil olacaqsınız öz kabinetinizə. Aha, burada pul necə qazanılacaq, o barədə danışaq. Daxil olduğunuz öz akkauntunuza tutaq ki, daxil oldunuz. Daxil olandan sonra burada soft code dilya surfing'a, bura var. Buranı tıklayacaqsınız. Soft code, aha, daxil tıkladınız. Tıklayandan sonra burada avtonomlu ustanovşik var. Buranı daha sonra bunu tıklayacağız. Buranı tıklayandan sonra proqram var. Göstərilən yerə yükləyəcəksiniz. Yüklədikdən sonra həmin proqramı necə deyirlər, öz kompüterinizdə aktiv edəcəksiniz. Yəni belə deyim, ustanovka eləyəsi. Ustanovka eləyəndən sonra nə edirsiniz? Ustanovka eləyəndən sonra baxın belə bir yarlıq olacaq. Bu yarlıq birbaşa sizə robot stoluza düşməyəcək. Yəni ekrana düşməyəcək. Buradan daxil olacaqsınız Puska, BBC də daxil olacaq. Sağ düyməni vurub Subvoice Raspolojeni fayl. Buranı vurasınız. Daha sonra BBC də browser-ünüzə sağ düyməni vurub Atpravit robot stol. Buranı vuracaqsınız. Burandan sonra gəlib sizin necə deyirlər? Robot stolunuza düşəcək. Aha, bu proqram hesab edək ki, yüklədiniz, yarlığını tapdınız. Gəlin bu proqramı açsaq, mən də artıq aktivdim. Açandan sonra bu proqramın burada opsiya var. Opsiya xanasına daxil olacaqsınız. Əvvəlcə razrişeniyə daxil olacaqsınız. Yox, razrişeniyə yox. Avtozapuska daxil olacaqsınız. Burada birinciyə quş qoyun, ikinciyə də quş qoya bilərsiniz. İkinci quş qoyanda nə olur? Yəni kompüterizə açan kimi bu proqram açılır. Yəni siz açmanıza ehtiyac yoxdur. Kompüter açan kimi bu ikinciyə quş qoysanız, kompüterizini açan kimi bu proqram açılacaq və pul qazanmağa başlayacaq. Belə, mən istəmirəm, mən həmişə birinciyə qoyuram. Yəni fərqi yoxdur, siz qoya da bilərsiniz, qoymaya da bilərsiniz. Mən qoymuram. Bir minit vurduq. Daha sonra opsiyaya daxil olursunuz. Burada autentifikasiya var. Buranı tıklayırsınız. Buranı tıklayanda ID, login, password, yəni kod, autentifikasiya falan var. Deyəsiniz, bunu hardan götürün? Bunu deyəcəm, hardan götürürsünüz. Daxil olursunuz öz akkauntunuza. Akkauntunuza daxil oldunuz. Daha sonra nastroyka account. Bura daxil olursunuz. Sol tərəfdə gördüyünüz kimi. Aha, burada hamısı göstərir. ID account, nə bilim, kod dilə proqram surfing'a. Bu kod dilə proqram surfing'a, bu kod istəyirəm. Kod autentifikasiyadır. Yəni budur. Burada göstərilən kod. Kod dilə proqram surfing. Aha. Bunu da vurduz. Saxlanıt elədiniz hər şeyi. Aha, daha sonra daxil olur. Daxil olur proqramam. Ay, bir dəqiqə. Aha, proqrama daxil olduq. Opsiya filan hamısını yerinə yetirdik. Daha sonra surfing vururuq və pusk. Tıklayırıq pusku.
Pusku vuranda burada saatlər gedəcək. Həmin saatlər getdiyi müddətdə də elə olar ki, heç getməyə də bilər. Elə olar gedə də bilər. Gördüyünüz kimi 32. Bu elə testirovaniya. Yəni ki, hələ ki test edir birinci dəfə. Daha sonra növbəti saatlər bu, necə deyirlər, bu pəncərədə getdikcə siz bundan pul qazanırsınız. Buna sverint eləyə bilir. Aşağı ata bilərik. Qazanırsınız. Qalan kompüterdən isə bir işiniz varsa həmin işlərlə məşğul ola bilərsiniz. Belə, daxil olunuz akkauntuma. Aha, akkauntuma daxil olun. Burada deməli pul necə qazanılıb? Pul, gördüyünüz kimi burada bu kredi, yəni kredit deyirlər də. Buranın, bu var kreditdir. Bunlar qazanılır, yığılır bura. Bu, burada balansınızda var. Siz deyim, qeydiyyatdan keçəndə birinci dəfə sizə 100 kredit verəcək. Həmin 100 krediti də o dəqiqə pula çevirə bilərsiniz. Burada yuxarıda göstərilən YE, yəni ki 1 YE, bilməm hələ nədir, nə deməkdir? Nəsə, yəni 1 YE 1 dollar deməkdir. Yəni buradakı bu vahid YE verdiyində dollardan bərabərdir, belə deyim sizə. 1 YE 1 dollardır. Məndə hal-hazırda 0-dan 100-də 2, 1000-də 2-dir. Aha, daha sonra bu kırlar toplanılır, kreditlər. Bunları necə pula çevirir? Yəni yuxarıdakına çevirmək lazımdır. Kupit product, bura daxil oluruq. Məndə hal-hazırda nə qədər idi? 58,35. Düşür aşağı, yazırıq 58. Olan product kredit sistemi. Sistemə satırıq. Satdıq, hamısı toplandı bizim, necə deyərlər. Gördüyünüz kimi balansım artdı da, belə deyim sizə. Daha sonra çıxartmaq üçün minimum 1 sentiniz olmalıdır, belə deyim sizə. Çıxardanda vıvat bura tıqlayırıq. 1 yerə gördüyünüz kimi 1 vımızıdır, yəni 1 dollardır. Minimum çıxartmaq üçün 1 sentiniz olmalıdır. Məndə hal-hazırda yoxdur, yəni azdır. Demək ki, təzə qoşulmuşam sistemə, ona görə hələ keçsən yığılmayıb. Daha sonra sıfır, bura həmin məbləğ yazandan sonra tutaq ki, 0,5% var da sizə də belə deyim. Daha sonra mi şöt diliyə bu plata. Buranı tıqlayırıq və daha sonra öz, necə deyərlər, webmoney akkauntumuzu yazıb pulamızı çıxalırıq. Yəni ki, burada elə bir çətin bir şey yoxdur. Pul çıxartmaq elə bir çətin deyil. Gördüyünüz kimi, proqram artıq məndə aktivdir. Görürsünüz, artıq 2,15% kredit yığılıb da belə deyim sizə. Daxil olun bir dənə akkauntuma. Belə əziz dostlar, sayt həqiqətən pul ödüyür, yəni heç bir problem yoxdur saytın pul ödəməyində. Nəsə bir sualınız olsa, komentariyada, vericidə, gmail ünvanıma da yaza bilərsiniz. Heç bir problem yoxdur. Yəni, bir çoxlarınız bəzən əziyyət çəkir, hər hansı bir tapşırıqlar yerinə yetirəyə pul qazanmağı. Burada isə çox asan, sadəcə qeydiyyatdan keçirsiniz. Göstərilən qaydada, dediyim kimi, o kod identifikasiya falan hamısını yazırsınız və pulunuzu qazanırsınız. Yəni, bir dəfə qeydiyyatdan keçirik, daha sonra proqramı aktiv elədik, proqram açıq qalır və siz başqa işlərinizi görürsünüz. Həmin müddətdə də pul proqram sizə pul qazandırır. Bu, ən çox kim üçün məncə yaxşı olar? Daha çox mənim kompüterdə bütün gün açıq olan insanlar var. Mən insanlar tanıyıram ki, 24 saat kompüterə açıqdır. Həmin insanlar üçün daha müvafiq olar da, belə deyim. Yəni, uzun müddət kompüter açıq qalır, uzun müddət... Və hətta mənə gəlir ki, bu proqram kompüter sleep rejimi var, yəni kompüter yatır da, həmin rejimdə də pul qazandırır. Belə əziz dostlar, videoya baxdığınız üçün bir daha hər kəsə təşəkkür edirəm. Kanalımıza da abunə olmağı unutmayaq. Dediyim kimi, qeydiyyat linkini də aşağıda yerləşdirəcəm. Həmin linkdən daxil olub qeydiyyatdan keçirik. Videoya baxdığınız üçün bir daha hər kəsə təşəkkür edirəm. Çox sağ olun.